Uşaq pulunun verilməsi əhalinin alıcılıq qabiliyyətinin yüksəlməsinə və istehlakın artmasına səbəb olacaq. Ölkə TV-nin xəbərinə görə bunu ekspert Vahid Məhərrəmli deyib. Vahid Məhərrəmli bildirib ki, bu da öz növbəsində real sektorun inkişafına ciddi təkan verəcək. Yeni iş yerləri yaranacaq. Azərbaycan iqtisadiyyatı böyüyəcək. Bundan həm iqtisadiyyatımız, həm də Azərbaycan xalqı olacaq.